beləliklə növbəti mükafatımızı təqdim edəcəyimiz nominantımız bizim Mir Abdullah Ələmovdur. Mir Abdullah Ələmov ilə gəlin daha yaxından tanış olaq, çünki məhz kimya sahəsində uğurlar əldə etməkdədir. İndi hal-hazırda bir məlumatı diqqətinizə çatdıracağım ki, Mir Abdullah Ələmovu tanıtmaq bütün sosial şəbəkələrdə, platformalarda ən çox kütləyə malikdir. Instagram platformasında 100 min izləyiciyə sahib olan kimya.dim hesabına sahib müəllimimiz hər il yüzlərlə şagirdi ali məktəblərə qəbul olur. Tədris etdiyi fən üzrə 100% yazmağa zəmanət verən Mir Abdullah müəllim Masallı rayonunda anadan olub və ali təhsilini elə Bakı Dövlət Universitetini başa vuraraq yüzlərlə şagirdlərə hər il işıqlı yolu açar. İşıqlı yola görə sizə təşəkkürlərimizi bildiririk və elə işıqlı mükafatımızı da sizə təqdim etmək istəyirik. Söhbət Altın Zirvə Ödülləri 2022 mükafatından gedir. Təbrik edirik.